Cəbhənin Naxçıvan istiqamətində ateşkəs rejiminin pozulması nəticəsində şəhid olan əsgərimiz Zaur Həsənli bugün uğrunda öldüyü torpağa tapşırıldı. Şəhidin dəfn mərasimində əməkdaşımız Aytən Abdulova da olub. 19 yaşlı şəhid Zaur Həsənli ilə vida mərasimi Kəlbəcər rayonundan olan məcburi köçkünlərin məskunlaşdığı yataqxanada keçirildi. 9 aydır hərbi xidmətdə olan Zaurun üzünə həsrət qalan ailəsi, qohumları və dostları onunla bugün əbədi vidalaşdı. Zaurla birgə Həsənli ailəsi 1-ci Qarabağ savaşda daxil olmaqla vətən yolunda artıq 7-ci şəhidini verdi. Şəhidin 85 yaşlı babası, bibiləri, ölüm xəbərindən heykəl kimi donan atanası da Zaur həlak olduğunu qəbul edə bilmirdi. Şəhidlikdən uca zirvə tanımayan Zaurun hərbi xidmətə çağrıldığı ilk gündən dilində şəhid olacağım kəlməsi dolanılmış. Adı gələndə Naxçıvana düşmüşəm. Dedim, bala, o bir qardaşımla Naxçıvanda çəkdim, niyə mən öldürəsiniz? Dedi, yox, mama, bəlkə getdim, şəhid oldum heç. Ailə üzvləri dəfələrlə Zaurun hərbi hissədəki mövqeyini səngərdən digər hissəyə dəyişmək istəsə də o razı olmayıb. Heç bir çətinlikdən qorxmayan üç qardaşdan kiçik olan Zaur bu yaxınlarda evə, qardaşının toyuna gələcəkmiş. Toyuma gəldi, az qalmışdı. 10 gün sonra toymuydu. Deyir qədər toyuna gələcəm. Ötən gün ermənilərin ateşkəsi pozması nəticəsində aldığı güllə yarasından dünyasını dəyişən Azərbaycan Silahlı Qüvvələrinin 19 yaşlı əsgəri Zaur Həsənli Xırdalanda dövlət himninin və havaya açılan yaylım ateşinin müşahidəsi ilə torpağa tapşırıldı. Allah rəhmət eləsin.